özü təqdim edin. Bakı sakini Bağırov Ramin Tahirov. Probleminiz nədir? Bax bizim kanala müraciət eləmisiniz ki, evinizlə bağlı problem var. Mənim evim var. Bakı şəhərinə Nəsimi rayonu. Liteyni döngəsi 5, 25 kvadratdan ibarət çıxarışlı bir mənzilim var, evim var. Təxminən bu ərazi düşür mühafizə polisinin arxa qapısına. Orada Arçeko MMC deyilən bir şirkət var. O ərazinin hamısını alıb, ancaq mənim bir evim qalıb orada. Mənim evim yaşayış olmadığı üçün, amma çıxarış sənədi olduğu üçün evdə bəzi şeylər var ki, qapılı, pəncərə, evin daxilini oğratdırıb. Biz də kameralar vasitə açdıq, gördük o şəxslər var ki, bu üzr istəyirəm ifadəmə görə, o ərazinin pis şəxsləri var da, bu pis işlərə qoşulan şəxslər. Evi əşyalarını aparırlar. Narkomanlar. Bəli, bəli, narkomanlar. Aparırlar. Və mən dərhal tikinti rəhbərliyin qəbulunda oldum. Tikinti rəhbərliyi əvvəllər mənə 2 ay bundan əvvəl demişdi ki, təxminən 2-3 ay bundan əvvəl 37 kvadrat mənzil verilir sizə təmirli. Ayda da 400 manata yaxın pul verilir. Mən bir kirayə üçün, bəli. Mən bir müddət narazı oldum bir neçə ay. Bir neçə aydan sonra qərar verdim ki, bəli, mən ona razıyam. Artıq ikinci dəfə onun qəbulunda olanda o dedi, o mənzili mən vermişəm başqasına. İndi 31-i götür. Dedim 31 kvadratı. Dedim, xeyr, siz söz vermişsiniz, bunu da verməlisiniz. O vermədi mənə. 25 kvadratdan ibarət çıxarışlı bir mənzil. Mən dedim 37-ni ver, söz vermişsiniz 37 kvadratı verin. Dedi 37-ni vermişik başqalarına, 31 qaldı. Mən də 31-i istəmədim, pul istədim. Dedi, biz pul 1000 manatdan veririk. Dedim, hər yanda hörmətli prezident üçün sərəncamına əsasən 3000-dən, 3500-dən hətta kiçik kvadratlara pul təminatı ödənilsin. Siz niyə 1000 manatdan versiniz? Deyir, bizdə belədir. Ged hara şikayət edirsən elə. Məhkəmə versəm sənə qalib gələrəm. Biz də buradan Azərbaycan xalqının vətəndaşı olaraq ölkə başçısına müraciət edirik. Bizim başçımız var, bizim prezidentimiz var. Hörmətli canan İlham Əliyev. Belə bir işbazlara göstəriş verilsin ki, bir tənbeh verilsin ki, sakinləri incitməsinlər. Bizim ölkə başçısından başqa bir respublikada ümidimiz, şikayət eləsi bir yerimiz yoxdur. Bəs indiyənə kimi bax belə deyək, icra hökumətinə müraciət eləmisinizmi? Yerli özünü bələdiyyə, ya nə bilim, JK müraciət eləmisinizmi ki, sizin evlə bağlı belə bir problemlər var? Mən icra hakiminə müraciət eləməmişəm. Amma onlar mənə deyiblər ki, hara müraciət edirsən elə, axırı budur. Axırı nədir? Axırı 1000 manatdan ödənişdir və yaxud da 31 kvadrat mənzildir. Ona görə mən məcbur olub sizin kanala müraciət elədim ki, sizin kanal vasitəsilə mən ölkə prezidentinə müraciətlənim. Bəs bir şey soruşum sizdən. Bu yaşayış evini tikən, yəni sizin evi almaq istəyən şirkət, tikinti şirkəti sizin kirayə qalmaq pulunuzu verirmi? Bəli, kirayə qalmaq pulumuzu verir. Amma o nə qədərdən verir? 400 manatdan o kirayə qalmaq pulumu verir mən. Amma az da ala bilirsiniz o pulu? Yox, ala bilmirik. Verir, təklif eləyib. Mən qəbul eləməmişəm. Ha, təklif eləyib. Təklif eləyib. Mən qəbul eləməmişəm. 37 kvadratda mən qəbul eləyirdim. Mən bunlardan indi ham olduğu kimi mən də bunlardan pul istəyirəm. Kvadratı 3000 manatdan, nə bilim 2500 manatdan təminat. Başqa şəxslərə verilən puldan biz də istəyirik. Evimizdə də yaşaya bilmirsiz hal-hazırda. Evimizdə yaşaya bilmirik, bəli. Səbəb nədir? Səbəb söküblər hər yanı. Qlobal qaz, su, işıq hamısı kəsilib. Gələ mən orada yaşamaq üçün tezdən texniki şərt alım, qaz alım, su alım. Bunlar hamısı maddi vəsait gedir bunların hamısına. Bəs bir şey soruşum. İndi bax, pul da almırsınız, o 400 manat da almırsınız. İndi harada yaşayırsınız? Mənim əlavə bir evim var. Aha. O evdə yaşayıram. Hazırda